Hər vaxtınız xeyir, realdasız. Çinin Şandon əyalətinin Çindao şəhərində Kəmər və Yol Enerji Nazirlərinin 3-cü konferansı keçirilir. Tədbir Çinin Milli Enerji Administrasiyasının təşkilatçılığı ilə enerjinin birgə gələcəyi üçün yeniliyin gətirilməsi mövzusunda təşkil olunur. Dünyanın təxminən 30 ölkəsində müvafiq dövlət qurumlarının rəhbər şəxslərinin, nazirlərin, enerji, o cümlədən yaşıl enerji şirkətlərinin nümayəndələrinin qatıldıqları tədbirdə Azərbaycanın Energetika Naziri Fərviz Şahbazov da iştirak edir. Açılış mərasimində çıxış edən Çin Milli Enerji Administrasiyasının rəhbəri Can Jianhua, Şandon əyalətinin qubernatoru Zhou Naixian və başqaları enerji təhlükəsizliyi üzrə əməkdaşlıq, enerji bazarlarının inkişafı, yaşıl enerji sahəsində tətbiq olunan son texnoloji yeniliklər və yaşıl enerjinin təşviqi üçün maliyyə imkanlarının artırılması sahəsində birgə əməkdaşlığın əhəmiyyətini vurğuladılar. Mərasimdə çıxış edən Energetika Naziri Pərviz Şahbazov, Kəmər və Yolun Avrasiyanın müasir geoiqtisadi inanışaftını formalaşdıran müdrik bir təşəbbüs olduğunu vurguladı. Avropa ilə Asiya arasında tranzit mərkəzi kimi mövqeyi, nəqliyyat və enerji dəhlizləri vasitəsilə Azərbaycanın bu layihədə mühüm rolunu qeyd etdi. Hazırda ölkəmizin Çindən Avropaya ən qısa yolu, orta dəhlizi gücləndirən, kəmər və yola yaşıl enerji bağlantıları ilə töhfə verən strateji kursundan danışıb. Bildirdi ki, Azərbaycan və Çin liderləri strateji tərəfdaşlığın qurulması haqqında birgə bəyannamə qəbul etməklə münasibətləri tamamilə yeni səviyyəyə yüksəldib. Azərbaycan-Çin münasibətlərinin zirvəsi olan bəyannamə müasir İpək yolu qurşağında enerji tərəfdaşlığının inkişafı üçün geniş imkanlar açır. Bir-birini prioritet, etibarlı və strateji tərəfdaş hesab edən ölkələrimizin neft-qaz hasilatı, emalı, yaşıl enerji sahəsində əməkdaşlığını dərinləşdirən yol xəritəsini müəyyənləşdirir. Yaşıl enerji üzrə böyük imkanları və təcrübəni birləşdirən Azərbaycan-Çin tərəfdaşlığı kəmər və yol, davamlı inkişaf, qlobal iqlim və enerji çağırışlarına cavab vermək istiqamətində mühüm əhəmiyyət daşıyır. Fərviz Şahbazov Çin şirkətlərinin Azərbaycanın yaşıl enerji sektorunda uğurlu fəaliyyətindən danışdı. Bu əməkdaşlığın bərpa olunan enerjinin növbəti mərhələsi çərçivəsində Azərbaycanın lokomotivliyi ilə həyata keçirilən yaşıl enerji dəhlizləri aspektində xüsusi əhəmiyyətli olduğunu qeyd etdi. Nazir dedi ki, Xəzər, Qara Dəniz, Avropa, Azərbaycan, Türkiyə, Avropa, həmçinin Azərbaycan, Qazaxıstan və Özbəkistanın enerji sistemlərini birləşdirən və Avropa Xəzər enerji dəhlizləri ilə əlaqələndirən Mərkəzi Asiya, Azərbaycan, Avropa yaşıl enerji dəhlizləri ümumilikdə təxminən 10 gigavat enerjinin Asiya ilə Avropa arasında ötürülməsini təmin etmək perspektivlərinə malikdir. Bildirdi ki, regional elektrik enerjisi bazarlarının yaradılmasını dəstəkləyən bu dəhlizlər üzrə əməkdaşlıq Çinin karbon neytrallığı hədəfinə, Mərkəzi Asiya və Azərbaycandan isə yaşıl enerji idxal etməklə enerji təchizatını şaxələndirməsinə töhfə verə bilər. Nazir həmçinin COP29 sədirliyinin enerji təşəbbüslərinə də toxundu. Çinli, habelə kəmər və yol ölkələrini qlobal iqlim samitində fəal iştirakə və Azərbaycanın təşəbbüslərinə qoşulmağa çağırdı. Konferansda kəmər və yol yaşıl enerji əməkdaşlıq fəaliyyət planı qəbul olundu. Bundan başqa kəmər və yol enerji platformasına yeni ölkələr qəbul olundu. Platformanın katibliyinin ofisi təsis edildi. Kəmər və yol yaşıl enerji əməkdaşlıq fəaliyyət planı açıqlandı. Mükafatlar təqdim olundu. Konferans işini bölmə iclaslarında davam etdirəcək. Qeyd edək ki, Kəmər və Yol Enerji Nazirlərinin ilk konferansı 2018-ci ildə Şanxayda keçirilib. Konferansda Kəmər və Yolun enerji tərəfdaşlığının qurulmasına dair nazirlərin birgə bəyannaması qəbul olunub. Real TV-nin Asiya Bürosundan Şahin Cəfərov.